Adın nədir? Ləfxan. Ləfxan, hardansan sən? Hansı kənddənsən? Daşbulaqdan gəlmişik. Necə oldu? Niyə gəldiniz? Niyə çıxdınız kənddən? Ermənilər qovdu. Qovdu. Ləfxan, ayağına nə olub qızım? Meşədə qaçanda oldu. Nə oldu ayağına? 3 günlük qarın içində qaldı onun üçün. Buzladı hə ayağın. İndi necəsən ay Ləfxan? Yaxşı. Ay sağ ol. Böyük qız olasan ay Ləfxan. Xocalıda cəmaatı güllələdilər. Kimisini tutdular, kimisini güllələdilər. Biz də evdə idik, çıxmırdıq. Birdən gəldilər ev akurjeni aldılar. Dedilər çıxın, çıxın, çıxmadıq. Siz hara qaçdınız onda? Biz qaçıb eləmədik. Evdə də qaldıqda çox oldu. Bütün evi ortaya almışdılar. Biz ortada qalmışdıq evin içində. Hər tərəfdə də erməni idi, akurjeni almışdılar. Bizim evin dalındakı evləri zadı yandırmışlar, cəmaat tutub aparmışdılar çoxunu ya. Ay Əhməd, əlin harda yaralandı sənin? Xocalıda. Necə oldu? Gecə evdə idi, ermənilər gəldilər. Evi akurjeni aldılar, onu da məni yaraladılar. Necə? Avtomat. Ha. İndi necəsən? Yaxşı. Yaxşısan. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.